Müğənni Elza Seyid Cahan Azərbaycan Yazıçılar Birliyinin üzvlüyünə qəbul edilib. Bu barədə xalq yazıçısı Azərbaycan Yazıçılar Birliyinin sədr müavini Çingiz Abdullayev məlumat verib. Bugün Azərbaycan Yazıçılar Birliyinə dəvət olunan Elza Seyid Cahana üzvlük bileti təqdim edilib. Bugün Elza Seyid Cahan üzvlük vəsiqəsi alıb deyə xalq yazıçısı qeyd edib. Əməkdar artistlər Kübra Əliyeva və Gövhər Rızayeva Azərbaycandakı toy adətlərini tənqid ediblər. Aparıcı Elgiz Əkbərin toy tortlarının qiyməti 20 min manatdır sözünə münasibət bildirən aktrisa və musiqiçi bunu israfçılığa adlandırıb. Gövhər Rızayeva israfçılıqdır. Allah bundan keçmir. Gedib ona deyəsən 100 manat ver, verməz. Amma gör nə oyun çıxardır. Əvvəl toyda küftə bozbaş verirdilər, bir də plov. İndi israfçılıq çoxdur sözlərini söyləyib. Kübra Əliyeva isə Ərəb şeyxi qızının ad günündə 70 min manat torta pul verib. Bizimkilər də ondan götürüb. Azərbaycanda yoxsul yoxdur. Kasıb ola bilər. O da öz günahındandır. Oxumur, işləmir, deyir elə mənə dövlət baxsın. Elə şey yoxdur. Yolda yerimək olmur. Maşın bol, restoranlar dolu sözlərini əlavə edib.